Son dəqiqədə son məlumatı nəzərinizə çatdırırıq. Müdafiə Nazirliyi Laçında erməni diversantının saxlanılması ilə bağlı məlumat yayıb. Qeyd olunub ki, iyunun 8-də Ermənistan-Azərbaycan dövlət sərhədinin Laçın rayonu sahəsində əlverişsiz hava şəraitindən istifadə edən Ermənistan Silahlı Qüvvələrinin kəşfiyyat diversiya qrupu ərazimizə daxil olub. Müdafiə Nazirliyindən verilən məlumata görə Azərbaycan ordusunun bu istiqamətdə yerləşən bölmələrinin sayılığı nəticəsində qrupun bir üzvü hərbi qulluqçu Artur Kartanyan saxlanılıb. Qrupun digər üzvləri geri çəkilərək ərazini tərk edib. İlkin araşdırmalara görə düşmənin kəşfiyyat diversiya qrupunun tapşırığı ərazimizin minalanması olub. Hazırda qrupun saxlanılan üzvü haqqında məlumatlar dəqiqləşdirilir. Son dəqiqədə son məlumatı dinlədiniz.